وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. أب نجلس على صندوق تعليم الجرام على طبعاً لك مبارك عملها وجمع بين صباح الخير الله سبحانه وتعالى بيزول أبا لشكرة سبا سمرا بيزول سنة الله سبحانه وتعالى بيزول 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 Qawmun azalarını söylədiklə və eləndiyi var ailənin bürövlərindən birisi, əsaslarından birisi gözlər, yəni qadın da ailədə mühüm rol oynayan insanlardan birisi. Əlbəttə ki, ən birinci insanların da islah olması, salih olması əlbəttə ki, gözlərdən başlayır. Öncə ki, Quranda Allah subhanahu taala ən birinci islah olmasının və Allah'a görücələrimizi və sonra zülhiyyətimizi Allah subhanahu taala görücələrimizi və zülhiyyətimizi. Əlbəttə ki, birinci görücənin islah olması, yaxşı olması, mümin olması ailənin möhkəmliyidir. Qatarları da salih olmaqdır. İnsan evlərində buna tutucu dikkat etsinlərdir. Və qadınlar da bilməlidir ki, onların üzərində də böyük bir məsələ var, məsuliyyət var. Və Hüzur Allah Qatarlar Quran üzərində buyurur, iman gətirən, ailəsini sürdük olan qadınlar, namaz qılan, iffətin, arzun həyatını qoruyan qadınlar, qadınları ölüb, və insan, qadın ən birinci özünə hörmət qoymalıdır. Öz şərəfinə Allahdan qorxmalıdır və ondan sonra atəsi qardaşı oğlu onların da əlin gözü saxlamalıdır. Əlbəttə ki, dediyimiz kimi gördüyümüz kimi qadının üzərindən böyük haqqlısının əsas ən böyük haqqlısının üzərinə çıxır. Və ailədən uşaqların tərbiyəsinə məşğul olmalar. Biz bugün uşaqlar böyüyür, uşaqlar yaşayır, hər bir şeyin dedik, gelinin yerini içməyi və lakin uşağın tərbiyəsinə, yaxın uşağın başqa məsələrinə məşğul olurlar və uşaqlarla böyüdükdən sonra bu səbəblərdən məhrum olunmalarına görə əlbəttə ki, dair Allahın əlindədir, amma səbəbləri tutmaq lazımdır. Mütləq səbəbləri tutmaq lazımdır ki, insan övladlarından xeyir olsun. Və həmçinin, bildiyiniz kimi, Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, hər qiyamət günü Allah qarşısında məsul olsun. Və məsuliyyətinizdə olduğu hər bir şeylərdən soruşulacaq və məsuliyyət altında olan soruşulacaq şeylərdən birisi də övladlardır. Ona görə də övladlar haqqında çalışmaq lazım ki, qiyamət günü soruşulanda məsul olduğunuz şeydən cavab verə bilərsən. Və əlbəttə ki, bu əzər təbiyyətlə olur, rəhatçılıqla olmur. Rahatsızlığın olmur, hətta vəziyyətlə olur və sonra onların xeyrini görürsən. Rasulullah sallallahu aleyhi və sellem olur ki, kim öz rəniyyətinə saxtakarlıq edərsə, cənnətin iyi mövrədilmaz. Və sən də öz övladlarına yaxşı baxmamaqla, yəni yenidən, qeynədən get bir söhbət əsas. Onların tərbiyəsinə məşğul olmaq, onların dinə, duymasına fikir vermək, həqiqəsinə fikir vermək. Yəni, bunlar hamısı məsuliyyət olan şeylərdəndir. Və xüsusən də bu axır vaxtlarda qiyamətin günlər yaxınlaşdığı vaxtlarda fitnələr daha çox alır. Baxır sanki, ama həqiqədir, oldu, minhərdir. Fikir verməyib, fikir verməyib, uşaq sənin evindədir. Ancaq ruh hansanın böyük, başqa kişilərdir. Mənim üçün də arvaz, bir görsən ki, arvaz şahları düşünürsün.
Ona görə məsələlərdə çoxlu diqqətli olmaq lazımdır, çalışmaq lazımdır, məsuliyyətli məsələlərdir. Onları tərbiyyələndirmək, çalışmaq lazımdır. Əlbəttə ki, ailənin, xüsusən də ailənin hər bir kəs, məsuliyyətində olan hər bir kəs ailənin xüsusən olmaq lazımdır, çalışmalıdır. Əlbəttə, onun səbəbləri var. O səbəbləri tutmaq, bizi Allahdan istəmək, qolay demək, Allah ruzu vermək və öyrətmək dini başa salmaq, qədər şəkildə. Və Allah'ın olsunmağı, mələrdən çəkilməyi, doğru düzgün yolu öyrətməlisindir. Və sonunda da olur ki, dediğim tərəfə öyrətmək ki, mələr çox gəlir. Və maraqlıdır ki, bu günləri dindən danışanlar, hədistən danışanlar özləri buna mütahirik olurlar. Arkadaşlar olan sallallahu aleyhi ve sellem nədən çəkinməyi də əmr edir. Fitnə vaxtı gəlirsən, sən otur deyir. Fitnə vaxtı uzaqlaş deyir. Hətta mal dövlətin olsa, qorxarın olsa, onları da tərk edən uzaqlaş deyə deyirmə. Nə qədər buna qəlillər var, nə qədər buna ait hədislər var. Hətta nədir, quruncunu sındır deyir. Yalnızsan o fitnəyə düşməyəsən. Uzardır, uzardır. Nə cür ki, səhabə, radiyallahu anh, ondan soruşanda ki, yəni, bunlar. Bəs o vaxtı, o fitnələr çox olanda, o dəstələr çox olanda mən nə edeyim? Bələ sonra sallallahu aleyhi ve sellem, onlar deyilir ki, deyir ki, onlar hamısından uzaqlar. Amma bu günləri görürsən ki, əksinə pis dəvətçilər, pis dəvətin yolunda oturmuş şeytanlar isə insanları fitnəyə bağlı. Və o cümlədən, öyündə olan ailən də, uşaqları da bir də görsən ki, o fitnənin qurbanlarıdır. Bir vaxt ayırsan ki, artıq əvvəl gedir. Və bu cümlədən çirkin adamlardan, çirkin dəvətlərdən uzaq tutmalısan. Axıraqlara sıralarla məsələn, hər bir vəcindən, həm yolla bizə fitnədən çəkinməyi, hətta dirsənə öldürsələ belə əmək gördürmə. Əbanın üzrə çəkdiyi, demirsən də cavabını ver. Əbanın üzrə çəkdiyi qoy, sənə öldürtmə fitnəyə girmə. Çünki məhsulsan, qana yerə soruşulacaqsan, fitnəyə yerə soruşulacaqsan, qarışma. Amma bunlar isə, görürsünüz, fitnəyə çəkib görürlər, cəmatı və riyakar bir tərk yetişdirirlər. Mənə qardaşımın tanışı, Yaşar Rəmsiz Allah razı olsun, çox gözəl geniş təşkilatlı. Və bu xəbar işlər ki var, bunlar axtan arıdan iş görürlər. Və özlərinə əli göstərirlər ki, bu yamışlılar haqq əhlidir. Və onlar, onlar bir-biri başa düşürlər ki, artık bu, məsələn, deyək ki, hakimə qarşı tutma olunmaz danışanlara, başa düşürlər ki, yola verirlər, uzar olanlar. Yəni, bu gün səmini görürlər. Çünki ətrafında olanlarla, onların etdiklərlə, onların əməllərlə dedikləri bir gəlmir. Bana onlar nə qədər gizləsələr də bir vaxt gəldi, hamısınıza çıxır. Bu ən mühim, Allah Subhanahu Taala bizi o fitnələrdən qorusun. O fitnələr ki, qiyamət günü daha da çox alır. Yəni, qiyamət günə yaxın daha da çox alır. Və hər keçən günün bizim qiyamət günə yaxınlaşır. Bu əlamətlərin dəyərini bilirsiniz və Rasulullah sallallahu aleyhi ve sellem bizi çəkindirir. Fitnələrdən, fitnəyə düşməkdən və ona görə də Allahdan sizin cəllatdan olunur, qorusun. Ailələrimizi, bölgələrimizi, cürbiyyətimizi islah eləsin, zayət eləsin. Allahdan qarla ölkəmizə əmnaman çərçilə eləsin. Allahdan qarla haricilərimizə zayət eləsin. Assalamu alaykum wa rahmatullahi wa barakatuh.